Şok, şok. Dəyərli müştərilər, sizlər üçün elə qəşəng əşyalı bir ev tapmışam ki, 57 min manatın içində qazı, işığı, suyu, kombisi, demək olar ki, əyninin paltarını götür, gəl yaşa bir evdir dəyərli müştərilər. Evin yerləşmə yeri Binə qəsəbəsi 190 marşrutun yolunda. Həyətinə kimi, bax görürsüz metlaq döşənib, ağla pilləkən zat, hər şey yerli yerində dəyərli müştərilər. Gəl bir dənə bax, gəl. Ev 3 otaqlı koridor sistemli evdir dəyərli müştərilər. Bütün əşyalar qalacaq, yalnız elektronika xaric. Gəl. Birinci mətbəxdən başla. Bütün əşyalarda hamısı da təptəzə. Sanuzel də göstər. Bunu da deyim ki, dəyərli müştərilər, əgər kim istəsə, həmin çıxan əşyalar ki var, onları da qiymətlə danışıb, razılaşıb saxlamaq olar dəyərli müştərilər. 57 min manat. Günün bugünkü günə görə çox real qiymətdir dəyərli müştərilər.